Taksidən istifadə edirsiniz? Hər saat yox, ancaq istifadə edirəm. Lazım olanda əlbəttə. Az vəziyyətlərdə ola bilər. Arada. Bəli, istifadə edirəm. Fərdi taksi yoxsa taksi xidməti göstərən şirkət? Taksi xidməti göstərən şirkətdən istifadə edirəm. Yox, normal taksi. Taksi xidməti göstərən şirkət. Taksi xidməti göstərən şirkət. Bizdə sürücülərə heç bir plan qoyulmur. Sərbəst iş qrafikidir. Sürücülər istədiyi vaxt xəttə qoşulub işləyə bilir. Əlavə bonuslar olur. Müştərilər üçün də bonuslar olur. Və həmçinin sürücülər üçün xidmətlə əməkdaşlıq edən sürücülər həm belə deyək, sərnişinsiz maşını sürməyə qənaət edirlər. Həm bu baxımdan benzinə qənaət etmiş olurlar. Yəni davamlı olaraq müştəri ilə işləyirlər, davamlı olaraq sifarişləri yerinə yetirirlər. Yəni bu onlar üçün üstünlükdür. Biz şirkətdə deyilik də zəng elə zəng tutaq. Otururuq, klientimiz Allah təala hardan versə, oradan da aparıb gedirik. Yəni sizin fəaliyyətiniz daha sərfəlidir. Bəli, mənim fəaliyyətim ona görə mən də sxodmayam da, heç kimə başım bağlıdır. Bir var aparatura bağlı olacaq, aparatın dediyinə hərəkət. Bir də var ki, klient hardan gəldi, hara istəyir, apar, şürt və salam. Qiyməti də klientlə razılaşma yolunda. Sizcə hansı daha sərfəli və itibarlıdır? Şirkət. Niyə? Çünki həm ucuz olur, həm də nəzarət edilir. Etibarı yəqin ki, taksi şirkətdir. Yəni sərfəli də ki, belə yəni yollarda olan taksilərdir məncə. Fark etməz yəni. İkisi də götürsün də lazım olan yerə, sıkıntı yox. Şirkət daha sərfəlidir. Çünki fərdi taksi daha çox yəni baha olur, sərf etmir belə deyək. Etibarlılıq cəhətdən necə? Etibarlılıq cəhətdən şirkət daha yaxşıdır. Ən azından işə götürdükdə sürücülərin müəyyən yəni müsahibələr olunur. Yəni onlarda zəmanət verilir belə deyək. O daha etibarlıdır. Kim belə şəxsi taksi. İnternet vasitəsi ilə müraciət eləyirsən, nömrələrlə belə. Ancaq bu birsilərdə bilmirik axı kimin maşınına minirik, necə olacaq. Əhali istifadə edərkən adi taksilərdən həm maddi baxımdan, həm təhlükəsizlik baxımından risk etmiş olurlar. Çünki həmin sifarişlər heç bir yerdə qeydə alınmır. Qiymətləri özlərindən deyirlər, yəni qiymətlər daha baha olur. Amma bizim taksi sifariş qiymətindən istifadə edən müştərilərimiz öncədən qiymətləri bilirlər. Həmin sifarişlər hamısı qeydə alınır. Biz məsələn gözləyirik klient düşəndə, bayaq bizə klientimiz zəng eləndə gedirik. Departamentdən lisenziyanı alırıq ayda bir dəfə. Həmin lisenziyanın da hərəkət eləyirik. O bizim şirkət budur ki, olan aparatoru var. Zəng eləyir filan yerə bu qiymətə. Kim tez tutdu, aparır. Öz o qiyməti də o aparatır deyəsən, mən biləni təyin eləyir ki, məsələn, buradan qalavnaya 1 manat 80 qəpiyə, bax belə. Şirkət yaxşıdır. Etibarlılıq cəhətdəndir. Çünki şirkət hansısa bir navigasiyaya qoşuludur, hansısa bir kimsə səni yönləndirir ora. Məsəl üçün sənin başına hansısa bir iş gələndə də bilirsən ki, filan vaxtı filan yerdən zəng eləyib o maşında olmusan sən. Çıxartma olmaq, fərdi taksini buradan saxladın, mindin, getdin, heç nə çıxmıraq. Hər hansısa bir problem varsa, itən əşyaların tapılmasıdır. Bunlar haqqında dərhal bizim xidmətə belə deyək də bizim xidmətlə əlaqə saxlayıb bu barədə öyrənə bilərlər. Marşrutlar hamısı qeydə alınır. Bizim şirkətin əsas prinsipi qazanmaq deyil. Əsas prinsip bizim şirkət ondan ibarətdir ki, yəni müştəri və sürücünün razı qalması. Hər halda seçim imkanları artan yerdə rəqabət də yaranır. Lakin bu rəqabət belə müştərilərin məmnuniyyəti üçün hesablanmalıdır. Sərfəli taksi yalnız ucuz taksi anlamına gəlmir. Burada xidmət səviyyəsi, rahatlıq, etibarlılıq da çox vacib nüanslardır. Müştəri bunların hamısını nəzərə alır. Və müasir tələblərə, standartlara cavab verə bilməyənlər rəqabətə davam gətirmir, uduzur. Əsas odur ki, müştəri uduzmasın. Nazənin Zaman, Seymur Əlizadə, Rüfət Vaqifoğlu, Gəncə.